Yes! Çeştim. Sen ne yapıyorsun burada? Riyaziyat? Boş yere vakti itilme. Olsa kızlarda riyaziyat alınmış. Ha, ne baksan? Ondan sonra git mətbaqda anlığa kömək elə. Çıxma. Çıxma. Bana bunu belə elində. Bana belə çıx. Gördünün? Gəlçək. Amerikanı tapı bunlar da, sen ne aktarsın orada? Sen bana bir dəlik neşteyini göstərdin. Yavaş, okyana düşersen. Dasi, ne olur? Təcili imkan icazə istəyirəm. Başa düşdüm, imkan icazə verirəm. Qarmaq, qarmaqlı işdi. Meşe yangını əsas yola gəlib çatdı. Tarla Suluyan, sən yangın söndürən rütbəsinə layiqsən. Çilli və Arlonun dostluğu. Necə də qorxaqsan. Qorxuna qalib gəlməlisən, Arlo. Yeni dünya və macəralar. Aferin dostum. Onun adı nədir? Çilli. O səni qoruyacaq. Buna bax. Nə qəşəng ev heyvanıdır. Şahzadə Lilifi Çəhray ülkənin pərisidir. Çəhray ülkənin sakinləri pərilərin mavi ülkəyə getməsini tələb edirlər. Babaları, bizə Çəhray ülkədə heç bir pəri lazım deyil. Biz də başa qurmalıyıq. Çəhray ülkənin pərilərinin qurduğu tamaşaya gəldiyiniz üçün çox sağ olun. Tamaşadan sonra sakinlərin fikri dəyişəcəyimi Şahzadə Lilifi çizgi filmində. Belə, çimmək vaxtıdır qızlar, su artıq istidir. Çimməyə nifrət edirəm. Axı mən sənə bir dəfə, yox min dəfə demişəm, olmaz. İstəcər, mən eviti olmaqdan bezmişəm. Orada yalnız məni bezdirən qaydalar var. Mən vəşi, sərbəst it olmaq istəyirəm. Necəl, mənim dəcəlim.